necə? Hə, Sara, işidirəm. Şirinim. Nə olur, bir şey unutma. Mən səni canımdan da çox istəyirəm. Sara, nə olur? Yadındadır biz sənin. Uşaq vaxtı qayalığa gedərdik. Çıxıb ən hündür yerində dayanardıq. İkimiz də gözümüzü yumub qolumuzu açardıq. Bizə elə gəlirdi ki, biz uçuruq. Sara! Çox istəyirəm ki, biz yenə də uşaq olaq. Sara, sən haradasan? Nə düşmüsən qızın üstünü? Qoy işini görsün də. Özün də gəl mənə kömək elə, şkafı çəkmək lazımdır. Üzü üzdən tuturam və burada nəsə baş verir. Siz məndən nəsə gizlədirsiniz, ha? Ay bala, boş-boş danışma. Gəl kömək elə. Yaxşı. Nə deyirəm ki? Deməyin. Nə olar? Mən də indi gedib Arifdən soruşaram, nə məsələdir? Niyə bizi burdan bir günə çıxardırlar? Onda bilərsiniz. Heç bir yerə getmirsən. Durduğumuz yerdə bizi işə salma sən Allah. Axı siz məndən nə gizlədirsiniz? Hə? Nə olub burada? Saranın söhbəti yayılıb məhləyə. Deyəsən elə bibim düz deyir. Belə getsə atam tək qalacaq. Cəhan, ürəyə bir sıxma, hər şey yaxşı olacaq. Sən daima biraz vaxt ver. Nə, Cəhan? Neçə vaxt səndən bir şey soruşmaq istəyirəm? Buyur. Mən başa düşə bilmirəm, İstədiyin qız ola, mənə niyə elçi göndərsən axı? Nə elçiliyim? Əşi, narahat olmaya, onsuz da mən də hə demədim. Şirin, nə olur? Bacım, bacım, mənə zor. Canım, mən getməliyəm, əşi. Narahat olma, get.
etdiyini bildir. Bırax məni. Sarı, bırax məni. Bırax, sakit. Bırax məni, bırax! Sarı. Bırax məni, bırax məni! Bırax, yaşamam sən! Yaşam. Mən, doğama məni! Doğama məni! Sarı, yaxşı, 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 yaxşı. Ölmək istəyirsən, hə? Gəl bir yer qaldıq özümüzə. Elə bir sən mənimki yaşamaqdır, hə? Gəl də, gəl. Doğulma mənə, doğulma! Hara gedib bu? Fəxri, sakit ol, görək nə edirik. Nə edəcəyik, hə? Evimizdə eşiyimizdən olmuşuq. Nə olub? Bu nə haqqıdır? Sizə görə oldu. Deyəndə ki, onları vaxtında evləndirmək lazımdır. Mənə qulaq asmadınız. Yaxşı da, Fəxri. Nə yaxşı? Günümüzə bax. Utandırdığım üçün, başınızı aşağı elədiyim üçün məni bağışlayın. Görünür, mənim həyatım da belə gətirib. Heç vaxt razı ola bilmərəm ki, mənə görə atam, qardaşım başqalarının yanında gözü kölgəli olsun. Hamınızı çox istəyirəm. Məni bağışlayın. Bala. Öz nənəsi eləyəcək. Özünü öldürəcək. Xanlar, bir şey eləyin. Sarı. Sarı! Sarı! Bir şey... Sənlə ölmək istəyirəm. Sarı Bərkən. Bəlkə biz hər şey yenidən başlayaq. Dayı! Senin. Sara.
Hoş gelmişsiniz. Sağ olun Cahan. Babız xahiş elədi. Xətrin yerə salmadı. Düz eləmişsiniz. Oğuz əsəbidir də, fikir verməyin. Keçin içəri, keçin. Mən gəlmək istəmirdim. Cahana yazığım gəldi. Ürəyim dözmədi. Onu tək qoymaq istəmədi. Eş, bəsdir sən Allah. Yoxsa bu evi heç ayağımı da basmazdım. Keç otağına yer beyir ol. Gəl, Şahmaz, gəl. Keç. Olma, hər şey yaxşıdır. Sara da yanındadır. Hə, gəlirik. Qoy biraz dincəlsin Sara. Qızım. Gəl əlləş. Uşaq vaxtı hər üçünüzə demişdim ki, məktub yazın. Şirinin yanına gəlməz, o çox balaca idi. Deyirdim ki, kimin məktubu yaxşı olsa, ona hədiyə alacağım. Məktublarınızı indi də saxlayıram. Hərdən bir oxuyuram da. Ən çox da, Sara, sənin məktubların məni güldürərdi. Amma bilməzdim ki, bu dəfə yazdığım məktub məni görərlər. Atalar iki şey üçün ağlayır. Biri evladı dünyaya gələndə, biri də evladın itirəndə.
eğer bana bir de mektup yazmak istesen, eleyle ki ben sevincimden açsaydı. Ha. Nereden tanırsın onu? Üniversiteden. Ne demeye fikrim var? Bilmiyorum. Sen de atacaktın özünü. Biz de eziyet çekirsiz. Ben çalışırım her şeyi derdim. Ama alım var. Şirin dedi ki onlar evden çıkarırlar. Hardan ev tapaq? Necə eləyək? Fəxri, qurban sənə. Ondansa qalq Saran yanına. Bacın yanında ol. Mən bunu eləyə bilmərəm, ana. Fəxri... Ana, dedim ki, eləyə bilmərəm. Siz məni başa düşmürsünüz. Heç vaxt başa düşmədin də. Nəyi? Heç nəyi. Salam Ayta. Salam. Necəsən? Yaxşı, sən? Belə də. Axşam boşsan. Görüşək. Bugün vaxtım yoxdur. Oğuz müəllim hardadır? Oğuz müəllim, apardım düşürtdüm evlərinə. Biraz fikirliydi. Amma hər şey yaxşılığa doğru gedir. Nəyi deyirsən? Heç bir-iki məsələ var, onu deyirəm. Natiq, deyirəm, bəlkə bugün işdən tez çıxa bilsəm, axşam gedək haradasa oturaq, bəlkə çay içək, həm də söhbət eləmiş olarıq. Doğrudan. Gedək. Oğuz müəllimlə narahat oldum, nəsə bir hadisə baş verməyib. Natiq. Hı.
gün Sara ilə görüşdülər. Mən sənə deyirəm Ayda. Bunlar bir-birinə qovuşacaqlar. Bunu mən sənə deyirəm ha. Sağ əlləri bizdir. Başqalarının başına. Niyə belə fikirləşirsən, Esən? Müdürün baxışlarını gördüm. Mən belə şeylərdən başım çıxır, ey. Yaxşı, yaxşı, Nadiq. Mənim işim çoxdur, sonra danışarıq. Axşam görüşürük. Baxarıq. Yaxşı. Yazığın dili olsaydı deyərdi öldür məni. Nə olub? Kaş ki tərsin olaydı. Yenə əsəbi. Özü də bu başqa əsəbdir. Bir var ki əsəbləşib kimisə döyürsən, hirsin soyur. Bir də var ki içini çivi yiyir. Amma əlindən bir iş gəlmir. Bəlkə, deyirəm, oturaq. Hə, gəl çay süzüm sənə. Yox, Fəxri, burada demirəm. Kafedə deyirəm, gedək kafedə oturaq, dərdləşək. Bilirsən, Fəxri, adam öz-özü ilə çox danışanda, vaxt keçdikcə özünü aldatmağa başlayır. Tapılacaq bir ev. Ürəyini sıxma. Vallahi ən yaxşısı özünüz bilərsiniz, amma ən yaxşısı Saranın o adama ərə getməsidir də. Yaqut. Başqa söhbət elə. Yaqut düz deyir. Sən keçən dəfə başqa şey deyirdin. Ana, Sara özünü bu gün öldürmək istəyirdi. Vallahi ən yaxşısı budur. Elə mən də Saranı düşünüb deyirəm də bunları. Elə olsa hər şey yoluna düşəcək. Danışmaya. Bir də ikidir be ya. Susmaqdan da heç nə olmur. Ha, düzdür. Bilirsən Nəcəbi, sevər. Bax, təsəvvür elə gələn bir insanı sevirsən, canından da çox. Amma eyni zamanda ondan incimisən. Özü də bərk. Bax, bu da insanın içini dağıdan. Sevdiyin qadındır? Yox, yox. Əgər canından çox sevdiyin bir insandan incimisənsə, deyək ki, məsəl üçün gözünün qabağına tərəzi gətir. Tərəzinin bir gözünə onunla olan incikliyi, o biri gözünə isə onu nəyə görə sevdiyini və onunla olan xoş anları qoymalısın. Hansı ağır gəlir? Hansı ağır gəlirsə, o tərəfə yönəlməlisən. O tərəfə seçməlisən. Çox sağ ol. Nəyə görə? Hələ bax buna görə. Mən heç səni düz əməlli tanımıram, amma... Mən də səni tanımıram. Amma... Tanımaq istəyərdim. Mənim nəyimi tanıyasan?
iş yerimi bilirsən, xasiyyətimdəki göz qabağında. Onlar heç, onları bilirəm. Məsəl üçün, harada oxumusan, harada böyümüsən, subaysan. Evlisənsə, dinən bilim. Yox. Görürəm ki, özündə deyilsən. Nəsə olur? Özünü öldürmək istirdim. Kim? Kim olacaq Sara? Bir dəqiqə yeciksəydim özünü atacaqdı aşağı. Rahat olsun. Elə ən çox qorxduğum da o idi. O da başımıza gəldi. İndi nə edəcəksən? Bilmirəm mənə. Onun həyatını bundan sonra necə düzəldəcəm? O yaşadığı yerdə söz yayılıb. Onlar oradan köçməlidir, indi. Bilmirəm mən. Savazındır. Bir şey lazım olsa deyin. Fəxri. Sən məni heç vaxt bağışlamayacaqsan. Gecə xeyirə. Mənə diləndə biz burada niyə getmişdik, niyə qayıtdıq? Ata. Belə məsləhət oldu. Yaxşı. Bu elçilik məsələsinə söhbətdir. Mənlə danışmamısınız, gedib canla elçilikdən danışırsan. Niyə mən demişdim? Gələn gündən demişdim ki, istəyəcəm. Ata, məndən xəbərsiz? Qarat, mən sən yaxşılığını istəyirəm. Ata, sən niyə başa düşmürsən? Mən Cahanı sevə bilmərəm. Mən Cahanla ailə qura bilmərəm. Cahan mənə bacı kimidir. Thank you.
gedərkən bəlkə biz hər şeyi yenidən başlayaq. Həyətdə sənin artıq. Hə, bir yer var, ora gedəcəm. Apararsan məni. Ay, Gövhər xanım, hara gedirsiniz, mən aparım da sizi. Başqa işdir. Natiqlə gedirəm. Nə fər məsləhət? Sən bunları götür, mən qapıya baxım. Sabahınız xeyir. Hər vaxtınız xeyir. Mən Oğuzun anasıyam. İcazə verirsiniz, içəri keçin. Buyurun. Buyurun. Geçin. Buyurun, eləşin. Deməli, siz Oğuzun anasısınız. Yaqut, bizə çay gətir. Natiq gəlməyib. Dəmə axı, məni gözləsin məhəmizdə. Gövhər xanım zəng eləmiş Natiqə. Gedəsi yerləri var. Hara? Bilmirəm, valla, mən də soruşdum. Dedi, işim var.
bilirsən kim gəlir? Kim gəlir? Anası. Kimin anası? Müdürün anası. Ay kız valla. Gedim onlara çay yaparım. Şirin. Şirin ne olur? Niye götürdün sen telefonu? Dünen yığmıştım ah sana. Başım karşılıydı. Bacın necədir? Səncə? Şirin bilirəm. Mənim daim də peşimandır. Fərhad bir söz deyim. Biz görüşməsə yaxşıdır. Onsuz da bunun axırı yoxdur. İnsan yaşadıkça səhvlər eləyir. Yaxşı insan səhvini eləyəndən sonra onu düzəltməyə çalışır. Oğuz elə bir adam deyil. Biz heç bilmirik ki, bu necə baş verdi. Vallahi. Hamımız peşmanıq. Oğuz da peşmandı. Çox uzatmaq istəmirəm. Əgər siz yoldaşınız icazə versəz, bu qapıya elçi gələrik. Kızım razı değil. Ben razıyım. Thank you.